Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xalq artisti kinorejissor Ramiz Əzizbəyli hazırda reanimasiyadadır. Biri az xəbər verir ki, bu barədə APA-ya xalq artistinin qızı Xədicə Əzizbəyli məlumat verib. O, atasının vəziyyətinin hazırda orta ağır olduğunu, müalicəsinin hələ uzun müddət davam edəcəyini bildirib. Qeyd edək ki, xalq artisti Əzizbəyli bir müddət öncə koronavirus diaqnozu ilə xəstəxanaya yerləşdirilib.